Qarabağa qayıdış dünyanı heyran qoyacaq ağıllı layihələrimiz. Azərbaycan öz tarixi haqqını bərpa elədi və bizim Qarabağa böyük qayıdışımız başlayır. Bu qayıdış təkcə tarixi torpaqlarımızın özümüzə qaytarılması deyil, bu həm də böyük bir mədəniyyətimizin, mənəviyyatımızın, içimizin özümüzə qayıtmalıdır. Biz bugün Qarabağda eləyəcəyimiz hər bir iş bizim içimizdə illərlə yığışan bir həsrətin nəticəsidir. Eyni zamanda dəyişən Azərbaycanın mənzərəsidir. Bu məsələni istəyirəm müzakirə eləyək. Nədir əslində bizim Qarabağa qayıdışımızın mahiyyəti? Nədir ağıllı kəndimiz? Nədir ağıllı şəhərimiz? Ümumiyyətlə, biz intellektual müharibəni dünyaya göstərdik. Biz intellektual yeni layihələrimizlə dünyanı heyran qoyuruq. Və çox güman ki, bu layihələrdə dünyanın bir çox yerlərini heyran qoyacaqdır. Çünki fərqli yanaşırıq. Fərqli bir Azərbaycan və fərqli yanaşma var. Bu məsələni istəyirəm müzakirə eləyək. Əslində, Cavanşir müəllim, birinci sizdən başlayıq. Nədir mahiyyəti? Baxın, Qarabağın və Qarabağa bizim tarixi qayıdışımız 30 illik həsrətdən sonra. Buyurun. Birinci növbədə Qarabağa qayıdışın mahiyyəti 30 il ərzində hər bir Azərbaycanlının ürəyində gözlədiyi həmin müqəddəs andır ki, insanlar öz doğma torpaqlarına qayıdırlar. Lakin bu qayıdış nə ilə yadda qalmalıdır, necə baş verməlidir? Bu əslində çox sadə bir məsələ deyil. Niyə görə? Çünki göstərilən sujetlərdə, hərbi əməliyyatların getdiyi bölgələrdə, işğal altında qalmış zonalarda ki, vəziyyəti biz görmüşük artıq. Orada ümumiyyətlə hər şey dağıtılıb və ona görə insanların hətta qayıtması da bugün belə ora mümkün deyil. İndi bu ərazilərin bərpa olunması bir zərurətdir. Və siz dediyiniz kimi ağıllı şəhər, ağıllı kənd konsepsiyası üzərindən, yəni innovativ metodologiyalar yolu ilə həmin ərazilərin bərpa olunması məsələsi gündəmdə durur. Və bu da bugünkü dövr üçün, 21-ci əsrin bugünü üçün normal bir yanaşmadır. Niyə görə? Çünki hal-hazırda son 10 illiklərdə xüsusilə dünyanın bütün bölgələrində, bütün ən böyük şəhərlərində belə ağıllı kənd, ağıllı şəhər, ağıllı yaşayış məskənləri konsepsiyası tətbiq olunmaqdadır artıq. Biz bugün işğaldan azad olunmuş ərazilərimizi bərpa ediriksə, biz onları gələcək üçün bərpa edirik. Gələcəkdə orada insanlar yaşaması, nəsillərin bir-birinə əvəz eləməsi üçün bərpa edirik. Ona görə biz qayıdıb 100 il əvvəlki evlərimizi orada tikə bilmərik. Biz orada elə evlər tikməliyik ki, birincisi bunlar ekoloji nöqtəyi nəzərdən insanların, bugünkü insanların və gələcək nəsillərin tələbatına cavab versin. Bu nə deməkdir? Üç növbədə alternativ enerji mənbələrindən istifadə etməklə, ən yüksək innovativ texnologiyaları ora gətirməklə insanların həyatını asanlaşdırmaq. Yeni IT texnologiyalarına əsaslanan nəqliyyat infrastrukturu və yaxud digər dövlət xidmətlərinin təşkili. Bütün bunlar sıfırdan demək olar ki, bərpa olunan yaşayış məntəqələrimizdə həyata vəsiqə qazana bilər və qazanmalıdır. O ki, qaldı həmin ərazilərdəki tarixi, mədəni irsimizə əlbəttə ağıllı şəhər və ağıllı kənd konsepsiyası qətiyyən tarixi və mədəni irsin dağıdılmasına və yaxud onların zədələnməsinə dəxli yoxdur. Yəni, ona yol verilə bilməz. Baxın, min illərlə tikilən şəhərlər var dünyada. Məsələn, 800 ildir tikilən London şəhəri və yaxud Paris və yaxud digər şəhərlər. Onlarda bəyəm indi yeni texnologiyaya əsaslanan tikintilər yoxdur. Hamısında tikintilər gedir və artıq yeni tikilən binalar, hətta yeni yaşayış massivləri yalnız ağıllı şəhər, ağıllı kənd konsepsiyası üzərindən tikilməyə başlayır. Və bu sırada, bu hərəkatda Azərbaycan dünyada öncül yerlərdən birini tutmağa çalışır. Bu da təbiidir və ona görə bu baxımdan ağıllı yaşayış məntəqələri konsepsiyasının, mədəni tarixi irsimizin qorunması ilə birlikdə nəzərə alaraq Qarabağ ərazisi yaşayış üçün bərpa olunacaq və mən əminəm ki, qısa bir müddətdə insanlar öz torpaqlarına qayıdıb əvvəlkindən daha yüksək keyfiyyətli həyat şəraitinə malik olacaqlar. Çox sağ olun. Aynur xanım, 44 günlük savaş və ondan sonraki günlərdə mən sizin həm yazılarınızı, həm də ki, adi statuslarınızı izlədim, oxudum və bugün də baxıram, əslində, bir qəribə bir əhval dəyişikliyi var. Və əgər birinci yerdə qələbənin sevinci idisə, ondan sonraki dövrdə bu qayıdışın bir növ içinizdə bir konsepsiyası var idi. Nə
arzuluyordunuz və nəyi görürsünüz indi? Bilirsiniz Elçin müəllim, yəni sözün əsl mənasında möcüzəvi bir prosesin içərisindəyik, tarixi hadisələrin və tarixi anların içərisindəyik. Həddindən artıq möcüzəvidir. Yəni qayıdışdan danışanda mən onun sırf mənəvi əhəmiyyətini daha üstün tuturam. Çünki siyasi əhəmiyyətindən, iqtisadi mənfəətlərindən, dividendlərindən bunu saatlarla danışmaq olar. Amma mən düşünürəm ki, Azərbaycan dövləti üçün burada birinci yerdə gələn sırf mənəviyyat məsələsidir. Məsələn, bizim iqtisadçılarımız çox zaman bu 44 günlük savaşdan sonra işğaldan azad olunmuş bölgələrimizin Azərbaycan büdcəsinə, Azərbaycan iqtisadiyyatına verəcəyi mənfəətləri hesablayırlar. Amma sözün açığı bu mənim heç vaxt xoşuma gəlmir, heç vaxt qəbul eləmirəm. Çünki mənim düşüncəmə görə, biz ona görə o torpaqları azad eləməmişik ki, o torpaqlar çox böyük iqtisadi resurslara malikdir, çox gözəl bölgələrdir, turistik əhəmiyyəti var və sadəcə olaraq ora bir qumsal bir ərazi də olsa, tamamilə əhəmiyyətsiz bir ərazi də olsa, yenə də bizim üçün çox doğma idi, çox əhəmiyyətli idi. Çünki o torpaqlar bizim idi, bizim vətənimiz idi, bizim dədələrimiz, babalarımız o torpaqlarda yaşayıblar. Biz o torpaqlarda yaşamışıq, böyümüşük, bizim övladlarımız, onlardan sonra gələn nəsillər də o torpaqlarda yaşamalıdırlar. Yəni bu sadəcə vətən məsələsidir və bizim üçün şərəf və qürur məsələsidir. Baxın, 30 ilə qayıdaq da, Elçin müəllim. Bizim insanlarımızın üzü heç vaxt gülmədi bu 30 ildə. Belə götürəndə hər şeyimiz var. Ölkə kifayət qədər inkişaf eləyirdi, insanlarımızın güzaranı, firavanlığı kifayət qədər qaydasındaydı, məcburi köçkünlər üçün şəhərlər salınırdı, evlər tikilirdi. Amma insanlarımız heç vaxt özlərini xoşbəxt hiss eləmirdilər. Yəni, içi biz qarışıq, biz nə vaxt özümüzü xoşbəxt hiss elədik? Nə şəxsi uğurlarımızla, nə bütövlükdə götürəndə ictimai uğurlarla heç vaxt özümüzü belə xoşbəxt, qürurlu hiss eləmədik. Çünki bizim həyatımızda çatmayan o idi ki, bizim torpaqlarımız işğal altındaydı. Sanki bizim sağlamlığımız özümüzə qayıdıb, sanki bizim xoşbəxtliyimiz özümüzə qayıdıb. Yəni, biz artıq özümüzü yaxşı hiss eləyə bilərik. Elçin müəllim, biz bunu sizlə dəfələrlə müzakirə eləmişik. Yəni, bu 30 ildə Azərbaycanda niyə bir səviyyəli ədəbiyyat yaranmadı? Axı, Azərbaycanda bizim kifayət qədər yaxşı, istedadlı gənclərimiz var, şairlər var, ədiblər var, kifayət qədər istedadlı bizim aktyorlarımız var, rejissorlarımız var, amma bir səviyyəli film ortaya qoya bilmədik. Ona görə ki, bu Qarabağsızlıq, torpaqlarımızın işğal altında olması bizim, belə deyək də, qol qanad açmağımıza imkan verir. Biz yarımçıqlıq kompleksindən, natamamlıq kompleksindən heç cür xilas ola bilmirdik. Yəni, bizim insanlarımız, təsəvvür eləyin, gənclərimiz, bunu cənab prezident də sonuncu Ağdam görüşündə dedi, bizim insanlarımız, gənclərimiz ölümə gülə-gülə getdilər. Ona görə ki, bizim buna əşəd-ü ehtiyacımız var idi. Yəni, biz artıq bu cür yaşaya bilmirdik. Böyük bir quruculuq işləri gedir, abadlıq işləri gedir. Yəni, Şuşanı artıq o əvvəlki, belə deyək də, o əvvəlki o şöhrətinə, görkəminə qaytarmaq istəyir ölkə rəhbərliyi. O, mədəniyyətimizin beşiyi olub həmişə, mənəviyyat emalat xanamız olub. Yəni, maksimum sürətlə bu işlər görülür ki, Şuşaya həyat qayıtsın. Şuşada vaxtı ilə yaşanmış insanlar ora köçə bilsinlər, orada yaşaya bilsinlər. Çünki bilirsiniz, torpaqları azad eləmək işin yalnız bir hissəsidir. Amma ondan sonra orada təhlükəsizlik təmin olunmalıdır, orada infrastruktur yaradılmalıdır, insanlarımız ora köçməlidir və orada biz demoqrafik üstünlüyü əldə eləməliyik. Yəni biz tamamilə o əvvəllər necə idisə, ondan da daha artıq bir şəkildə, kompakt şəkildə oralara köçməliyik, oralarda yaşamalıyıq və Qarabağ sözün əsl mənasında azərbaycanlıların olmalıdır. Çox sağ olun, xanım. Bu ağıllı kənd məsələsi həm də ona xidmət edir ki, biz göstərək ki, yəni siz o yaşadığınız o vəziyyət 30 il ərzində özünüzü təcrid vəziyyətində düşdüyünüz o durumun alternativi ola bilərdi. Yəni siz də belə yerlərdə yaşaya bilərdiniz. Həm də bu bir mesaj idi. Mən bir məsələni istəyirəm, Habil bəy, sizdən soruşum. Mikrofonu götürün zəhmət olmasa. Bayaq qeyd elədi Canışı, mən o Ağdamın mənzərəsini görəndə, har olur olsun. Səhvələmsə Füzuli ilə bağlı bizim əsgərlər dedilər ki, bayraq sancmağa yer tapmırdıq, yəni heç nə qoymayıblar. Niyə belə dağıdırdılar? Mənə bunun sırf insani tərəfi maraqlıdır. Yaxşı, tutaq ki, nəyisə apardı, satdı, daşı, divarı, ağacı niyə dağıdırdılar? Nə idi bunların
intiqamını, nəyin qisasını alıblar? Mən deyərdim ki, tək Ağdamı yox, elə bütün rayonları, Füzuli də, ondan sonra... Bəli, hamısını. Bəli, rayonların hamısını çox, tamamilə dağıdıblar. Bir, o müəyyən sərhədə yaxın Qubatlının, Zəngilanın kəndlərində, harada ki, öz Ermənistan sərhədinə yaxın idi, onlar da yaşayırdılar deyin, onları çox dağıda bilməmişdilər. Amma qalan həm Ağdamı, həm Füzulini tamamilə dağıtmışdılar. O da ondan irəli gəlirdi ki, ermənilər həmişə Qarabağın ən inkişaf etmiş rayonları Ağdamdan Füzuli olubdu. İqtisadi cəhətdən. Bəli, iqtisadi cəhətdən. Və həmişə də ermənilər onu qısqanırdılar. Həmişə paxıllığını çəkirdilər. Məsələn üçün, onlar bazarlığa Ağdama gəlirdilər. Bazarlığa ora gəlirdilər. Sonra tək bazara yox, ümumiyyətlə, bütün ehtiyacları üçün Ağdama gəlirdilər. Məsələn üçün, Xankəndinin bazarında satıcıların hamısı Azərbaycanlılar idi. Yəni, Ağdamdan, Füzuldan olanlar, onlar orada, yəni məhsullarını aparıb orada satırdılar. Yəni, demək istəyirəm ki, onlar həmişə, həm qorxu içində yaşamışdılar. Məsələn üçün, mən bir faktı deyim, Xocavənddən o vaxtlar polis işi vardı. Bir, o Xocavəndin kəndindəni mənə bir dəfə bir faktı dedi, hələ birinci Qarabağ müharibəsi dövründə. Deyirdi, ermənilər bizim kəndə hücum elədilər. Onlara gücümüz çatmırdı. Deyir, o dəqiqə bir bıraxdıq, söz bıraxdıq ki, Ağdamlar gəlirlər, Ağdamlar gəlirlər. Deyir, o dəqiqə ermənilər qaçdılar, getdilər hamısı bizim kənddən. Yəni, onların elə qorxusu, ehtiyatları olmuşdu və bu səbəbdən də onlar Ağdamı, Füzulini işğal edəndə, xüsusilə yəni Ağdamı, onlar demək olar ki, öz hayfların almaq üçün bütün şəhəri darmadağın etdilər, vandallıq elədilər. Mən isə deyim, tək onlar evləri, ondan sonra küçələri, yəni ki, dağıdıb aparmadılar, qarət edib aparmadılar. Onlar hətta bütün deməli, kommunikasiya sistemləri, hətta kanalizasiyaları qazıb, söküb, dağıdıb aparmışdılar. Mən uşaq vaxt, 60-cı illərdə mənim uşaqlıq dövrüm yadımdadır. Bizim küçədə mən yaşayırdım, Cümə Meçidin qarşısında gedən küçədə, elə Meçidin 100 metr yaxınlığında idi, Mürzə Fətəli Axundov küçəsi. O dövrlər bizim şəhərdə, deməli, Ağdamda kanalizasiya sistemi yaradırdılar. Deməli, o keçmiş deyirdilər, azbest materiallarından turbaları idi, enli. Biz uşaq idik, girib o turbaların içində oynayırdıq. O turbaların hamısını çıxardıb aparıblar. Sonra Ağdamın mərkəzindən bir kiçik çay keçirdi, ona qobu deyirdilər. O dövrdə, 80-ci illərdə o qobunu deməli turbalarla örtdülər və üstünü örtdülər. Həm insanlara həyatiyanı sahə oldu, yollar saldı var. O qobu, həmən o çayı bütün turbaların hamısını çıxardıb aparıblar. Və o turbaların yerində də artıq qamışlıqlar əmələ gəlibdi. Ona görə də küçələr ensizləşibdi. Yəni, demək istəyirəm ki, onlar bütün kommunikasiyaları, bütün nə əllərinə keçib hamısını dağıdıblar. Həm də Ağdamda evlər hamısı tikilirdi. İndi Allah qoysa, bu Ağdamın quruculuğunda Cənab Prezident də Ağdam İctimaiyyətinə görüşdü, orada qeyd elədi. Deməli, əsas Ağdamın şah bulaq daşlarından istifadə olunacaq tikintilərdə. Məşhur daşlar. Çox məşhur daşdır, ağ rəngdən çox da keyfiyyətli daşdır. Deməli, hansı evlər ki, ağ kubiklərdir, kubik deyirdik də biz onlar, daşlardandır, şah bulaq daşlarından. Onların hamısını söküb aparıblar. Hansı ki, evlərdə, məsələn, tutaq ki, 50-ci illərə qədər, 40-cı illərə qədər çiğ kərpişdən tikilmişdi, küt daşlardan tikilmişdi, onları sökməyiblər. Ancaq qapı pəncərlərin üstündə hər şeyləri çıxardıblar, o, məsələn, onların divarları durur. Çünki o daşlar onlara lazım deyil.